Ha, düşür, düşür. Yengiş! Yengiş, sen gelirsen sen bize gidersin. Yengiş! Bırak, bırak, bırak! Sen çabacık, öyle bize tapmayacak. Sana seni hala gördüğünüz sebebi verici. Yanına çoğunluğun keserdi, sana kehbesin. Anavın günahı yok. Qatıllar, baxın. Düşmüşük dallarıca. Bak, dallarıca gidip tapanmırlar onları. Böyle şey yoktu da Allah ki. Polis de geldi, polisle de danıştık. İndi hamı bunlar aktarır. Deyir ki anan, deyir ki kızımın, deyir Allah deyir belasını versin. Ben onun kimi kız deyir, utanıram. Utanıram. Bak sesler de var, deyir utanıram ona. Məni deyir biabır elədi, bütün qonşular çıxdı. Sənin kimi kız olmaz olsun az, bədi bak. Ay bilə nə tər getdilər, siki anasını. Talih peysər. Yoxun sikim, bak buradayıq bütün kızlarla. Qaçıdı, Talih Mehdiyev imunlu. Götdü, qaçıdı onu. Kızı blokun qaban. Kim balasını verəcəm? Bu parkdan bizi gözləyin. Biz gözləsik. Allah haqqı, gəlmədilər, qaçdılar. Necə qoyub belə? Günəylə də ası yoxdur. Götdü qızıydınız. Götdü qızıydınız. Qaçdın, qaçıdılar səni. Qaçdılar. Səni qaçdılar. Qaçdılar. Adamın qaçdı. Anan, anan yığırı, yalvarır ki, kızım benim... Yazmış, gayet